Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Sizləri salamlayıram, xoş gördük. Mən bugün biber tutması edəcəm. Bütün ərzaqlarımızı yuyub hazırlamışam. Kələmimizi doğramışam. Qəşəng belə nazik doğramışam. İndi keçib biberlərimizi də doğrayacağam. Qırmızı biber, acı biber, kök, sarımsaq, petruşka, sirkə, duz, istiot əlavə edəcəm. İndi hazır vəziyyətində sizə göstərəcəm. Göz haqqınızı halal edin. Kanalıma da abunə olmağı unutmayın. Çox sağ olun əzizlərim. Biberlərimizi də kubik doğrayıb əlavə elədim. İndi isə sarımsağımızı əlavə edirəm. Biberlərimizi kubik doğrayıb əlavə elədim. İndi də kökümüzü əlavə edirəm. Sonra göyümüzü əlavə edirəm. Sarımsağımızı bunda xırda şəkildə doğrayıram. İstiotumuzu 2 qaşıq da duz əlavə edirəm. Yaxşıca qarışdırırıq. Qarışdırıb qoyuruq ölüşkəsin. Suyu çıxandan sonra biberlərimizə dolduracağım. Bunu qarışdırıb ölüşkəməyə qoyuruq. Azı 2 saat qalacaq. 2 saatdan sonra biberlərimizə dolduracağıq. Yumuşalıbdır, qəşəng baxın. İçdiyimizdə hazırdır. Doldurub bankaya yığırıq. Beləcə yığırıq. İndi isə turşumuzu doldurduq. Biberlərimizi. İndi isə şorabasını hazırlayırıq. Şorabasına gedir 6 qaşıq duz, 2 qaşıq şəkər tozu, 3 stəkan da üzüm sirkəsi. Bunu qəşəngcə qarışdırırıq. Sonra lavlorisimizi də əlavə edirik bankamıza. Suyumuzu əlavə edirik. Turşumuzu hazırladıq. Əziz izləyicilərim, haqqınızı halal edin. Əziz izləyicilərim, kanalıma abunə olmağı unutmayın.